Uca Rəbbimiz Qur'an-ı Kərimdə hududullah deyir. Allahın hədləri, Allahın sərhədləri. Bir mümin, bir müsəlman istər insanlar içərisində olsun, istər təklikdə olsun, Allahı tanıyırsa, Allahı sevirsə, heç vaxt hüdudları aşmaz, heç vaxt sərhədləri aşmaz, heç vaxt insanların qəlbini qıracaq, incidəcək söz deməz, onlara toxunmaz, fitnə, fəsad törətməz. Nə üçün? Çünki o hüdudları bilir, Allahın sərhədlərini bilir. Allahın sərhədlərinin aşılmasının qeyrətullaha toxunmağını da bilir ki, bugün dünyada baş verən hadisələri görürsünüz. İstər fərd çərçivəsində olsun, istər dövlətlər çərçivəsində olsun ki, əgər bir insanlar, bir dövlətlər hədləri aşarsa, hüdudları aşarsa, mütləq mənada Allahın Qahhar isminə toxunar, Allahın qeyrətullahına toxunar və Uca Rəbbimizin əmri, işi orada təcalla etməyə başlayar. Məsuliyyətin yerini məsuliyyətsizlik aldı. Əslində bir mümin, bir müsəlman Allah Rəsulunu sallallahu aleyhi və alihi və səlləmi özünə örnək götürürsə, onun həyatı bütövlükdə 63 illik ömrü məsuliyyət içərisində keçdi. Və o mübarək Rəsuldan sonra gələn Əhl-i Beyt imamları da belə oldu ki, onlara biz məsumlar deyirik. Heç birinin həyatında nöqsan və qüsura yol yoxdur. Və eyni zamanda səhabə-i kiramın həyatına baxdığımız zaman görürük Allah Rəsulu da onları göydəki ulduzlara bənzədir ki, yolunu itirənlər, azanlar ulduz misalı onlara yapışa bilərlər. Hər biri məsuliyyətlə yaşadı və bu məsuliyyətin nəticəsi idi ki, Allah Rəsulunun 120 min səhabəsindən 10 mininin məzarı Bəqi məzarlığında, Mədinədə, 10 mininin məzarı Cənnətül Müəllada, Məkkədə, 100 min səhabə isə konfort şəraitdə yaşamaq haqları, hüquqları olduğu zaman ki, artıq İslamın fətihlər dövrüdür, baş alıb getdilər dünyanın bütün dörd bir tərəfində İslamı təbliğ etmək üçün, İslami dəyərləri yaymaq üçün. Əgər sən də işləməkdən və dünyadan yorulmusansa, ilahiyyatçı Rüfət Qarayevin İncilər, Elmin Qapısı və Mənəvi Səyahət kitabını elə indi İsra Nəşriyyatdan sifariş et. İstədiyin ünvana çatdırılsın.